Ana canlı yayımda xoşgədəm Hidayət qızının ayaqlarını öpdü. Sənə axtarla verlişinin ötən gün baş tutan buraxılışında maraqlı anlar yaşanıb. Xəbər var, xəbər verir ki, övladının qayyumluğu üçün proqramıma müraciət edən ana verlişin apartisi xoşgədəm Hidayət qızının ayaqlarına qaparaq onları öpüb Daha sonra ana ilə qayınata arasında gərginlik yaşanıb. Qeyd edək ki, ananın əlindən övladları alınmış və qayınatasına verilmişdir. Ana isə qayınatasından övladlarını istəyir. Bu zaman onların mikrofonu söndürülüb. Daha sonra veriliş reklam fasiləsinə ayrılıb.